Dedi, niyə qalmışsan? Dedim, bağışla bilməmişəm. Uşağımın xəstə kağızını çıxartdım, göstərdim. Baxdı, dedi, bura çəlsin xəstəxana diyor. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Adəm Həsənov bildirir ki, Hacıqabul rayonunda yerləşən Gilan Seramik Zavodunun rəhbərliyindən narazıdır. Əlavə edir ki, 3 övladı var. Övladlarından biri fiziki qüsurlu olduğundan tez-tez müalicə üçün Bakıya aparır. Qeyd edir ki, 2017-ci ildə övladının anidən halının pisləşməsi nəticəsində iş yerindən icazə almadan övladını Bakıda 5 saylı xəstəxanaya aparıb. Səhəri gün həkim kağızı ilə birlikdə işə getsə də, mühafizəçilər içəri buraxmayaraq onun işdən çıxarıldığını bildiriblər. 3 dənə körpü uşağım var, 2 qızım var, 1 oğlum var. Qızımın biri xəstədir, 50 ildir pensiya alır, 150 manat pensiya alır. Mən orada işləyə-işləyə 2013-dən 2017-yəcən mən orada Gilan Senimikdə pisgirmə seyxində işləyirdim. Orada işləyə-işləyə mən uşağımı Bakı şəhərinə 5 nömrə xəstəxanaya aparıb gətirirdim. Xəstəliklə 2017-nin avqustun 18-i mənim uşağımın penisitu təziri. Mən zavodda dayanmadım, götürdüm apardım Bakı şəhərinə, bir gün işdən qaldım. Bakı şəhərindən qayıtdım, uşağımın xəstə kağızını götürdüm, getdim işimə. Axıranda içəri buraxmadı. Dedi, Ağacadə Azər səni içəri qoymur, işdən çıxardıblar. Dedim, niyə görə? Dedim, valla biz bilmirik, Ağacadə Azər bizə tapşırıb ki, Həsənov adam gələndə o içəri zavoda buraxmıyor. Mən gözlədim orada, bir saatdan sonra mən zəng elədim Ağacadə Azərə. Dedim, məni axıranda buraxmırlar, sən tapşırıb. Dedi, mən tapşırıb vermişəm ki, sən gələndə səhər-səhər. Dedim, niyə görə? Dedi, dur orada gəlləm. Bir saat gözləməli oldum orada, zavodun həyətində. Bir saatdan sonra gəldi, məni qəbul elədi. Dedi, niyə qalmışsan? Dedim, bağışla bilməmişəm. Uşağımın xəstə kağızını çıxartdım, göstərdim. Baxdı, dedi, bura çəlsin xəstəxana diyor. İşdən çıxardırıq. Gilan Sənəmi Prezidini Mirzəyevin Bakı şəhərində Gilan Hoca oturur. Ona göstəriş vermişik biz ki, Həsənov adam gəlməyib işə, deyib ki, çıxardın atın çölə. Gilan Sənəmi rəhbəri qənivanlara tapışırıb ki, bu adam gələndə içəri qoymur. Dedim, bir gün ötə adam işdən çıxartmazlar. Qanunda belə şey yoxdur. Günümdən kəs, maaşımdan kəs. Dedim, mümkündür. Çox xahiş elədim, yalvardım, dedi, yox. Ərzə yazmasın, sən tırda boylak eləcəm, mənə təzi göstərdim, mənə heç nə üstündə bir günə ötürüb məni işdən çıxartdılar, heç nə üstündə. Valideynlərim getdi, Gilan Senemikin rəhbəri Anar müəllimin yanına girməsi qəbul eləmədi. Ağacadə Azər qəbul elədi, uşağımı xəstə kağızına valideynlərim çıxartdı, göstərdi, dedi, mümkündür. Get hara deyirsiz, deyir. Get Adəm edin ki, buranı yolu unutsun, biz o adam işə görür. Valideynlərim deyir ki, bir günə bütün adam işdən çıxartmazdı. Mən cənab prezidentə, Mehriban xanıma telegramma gözləm, məktub göndərəcəm, şikayət edir. Dedi, get kimə şikayət edirsiniz, eləyir. Biz heç kimdən qorxmuruq. Bunu Ağacadə Azər deyir. Peşman gəldi evə, dedi, mümkündür. Səhər gün mən Cilan baş şəhərinə getdim, Cilan Hoca'da, valideynlərimlə bir yerdə. Orada evin müəllimi orada idi, Cilan Hoca'da. Qəbuluna şübhə etdim. Aşağıda katibə zəng elədi. Dedi ki, Həsənov adam gəlib. Orada telefonda dedi ki, burs çıxsın, getsin. Denən yoxdur burada. Fakt orada idi. Maşın orada idi. Şoför orada idi. Bizi qəbul eləmədilər. Bizləri başlarına elədilər. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev, birinci vitse prezident Mehriban Əliyeva və aidiyyatı orqanlara müraciət edir. O, bu məsələnin araşdırılmasını və onun işə geri qaytarılmasını xahiş edir. Azərbaycan prezidenti İlham Əliyev, Azərbaycan vice prezidenti xanımına mən orada işləmişəm, 5 il işləmişəm orada, onların çox mındar olduqlarını da bilirəm mən, fəhlələrə zülüm verməyini də bilirəm mən, fəhlələri incitməyini də bilirəm mən, Mirzə Emin deyə, Ağacadə Azər deyə, Qəniyev Anar deyə, bunlar şərəfsiz adamdılar. Bunlar zavodun evini yıxıblar. Zavoda elə ziyan vırıblar bunlar. Xahiş edirəm Azərbaycan prezidenti İlham Əliyevdən, Azərbaycan vice prezidenti Mehriban xanımla komissiyaya göndərin, araşdırın. Orada haqsızlığı baş alıb gedir. Zavodun evini yıxıblar. Zavoda elə ziyan vırıblar. Xahiş edirəm sizdən, xarada oturan məmurlardan, deputatlardan xahiş edirəm. Azərbaycan prezidentindən xahiş edirəm. Azərbaycan vice prezidentindən xahiş edirəm ki, ailə vəziyyətimi nəzərə alıb,
xəstə uşağımı nəzərə alıb, məni öz içimdən bərpa edəsiniz.